Herkese salam. Bugün binary tree'yə baxacağıq. Birinci ümumi strukturuna nəzər salaq. Deməli, burada ən başda bizim root nodumuz dayanır. Daha sonra bunun öz child'ları dayanır. Ümumiyyətlə, əgər linked listi bilirsinizsə, linked listdə necə olurdu? Bir nod özündən sonra gələn nodu tanıyırdı. Amma binary tree'də bir nod iki dənə nodu tanıyır və bunlar da bunun child hesab olunur. Məsələn, burada 8-in child'ı 6-dır. 6-nın parent nodu isə 8-dir. Və digər terminlərə baxaq. Root node, leaf node və internal node. Root node bu birinci gələn yerdə dayanan nod root node adlanır. Leaf node isə ən aşağıda duran nodlar da deyə bilərik. Məsələn, burada 6-dır, 20-dir. Bunlar leaf node adlanır. Digər bunun daxilində duran bütün yerdə qalan nodlar isə internal node adlanır. Buna əlavə ancestor buraya yazaq. Ancestor və descendant adlanan iki dənə terminimiz var. Ancestor yəni özündən böyük deməkdir deyək. Descendant isə özündən aşağıda. Yəni məsələn bu 6-nın ancestoru 8-in 15, bu 8 isə 15 üçün descendantdır. Yəni bunu bir ailə ağacı kimi düşünsək, yəni bu 6-nın belə üstündə olan bu 6-dan biz 15-ə qədər çata biliriksə, belə elədik, çatdıq. Və bu bizim ancestrımız oluyor. Ancestor, yəni bu 6-nın ancestoru 15-dir. Yəni əksi isə descendantdır. Bundan əlavə, yəni bunun növləri də var. Növlərinə sonraki videolarda baxarıq. İndi sadə bir implementasiyasını göstərəcəm mən. Əgər linked listin implementasiyasını bilirsinizsə, bunun da implementasiyası ondan çox fərqlənmir. Məsələn, nəyi olur bunun? Özündən bir nodu olur. Private class node deyəcəm. Və bu nodun nəyi olacaq? Value'si olacaq. Demişdik ki, həm solundakını, həm də sağındakını tanıyır. Ona görə node left, node right deyirik. Daha sonrasında yaratmaq üçün bir constructor əlavə eləyirəm. Ümumilikdə bu binary tree'nin isə root olur. Ona görə node root yazıram burada. Daha sonra biz bura necə value'ları əlavə edəcəyik, ona baxaq. Populate. Onun üçün populate metodu yaradıram. Mənə heç nə qaytarmayacaq, ona görə void yazıram. Populate. Və ümumiyyətlə necə əlavə edəcəyim, birinci onu izah edeyim, daha sonra keçək metoda. Belə deyim, mən burada birinci root nodu yaradıram, bu 15-i. Daha sonra məsələn istifadəçidən soruşuruq ki, bu root nodun soluna value, yəni sol deyək, left child soluna nod əlavə etmək istəyirsənmi, istəmirsənmi? Bir dəqiqə, indi daha sadə salmaq üçün stack yaradaq. Əgər ümumiyyətlə rekursiya ilə yaradacağam mən bu tree'ni. Əgər rekursiya nədir bilmirsinizsə, birinci rekursiya dərsinə baxmalısınız, yoxsa binary tree'ni ümumiyyətlə bağışmayacaqsınız. Yəni metodlarını bağışmayacaqsınız ya da Lidcode-da sual işləyirsinizsə, onu tam bağışmayacaqsınız. Çünki rekursiya ilə çox əlaqəlidir. Məsələn, bu içinə value'lar daxil edəndə də yenə rekursiyadan istifadə eləyəcəyik. Mən burada yazdığım, çəkdiyim daha doğrusu stackdir. Bunu stack kimi düşünün və burada metodların necə əlavə ediləcəyini indi yazacağam. Birinci bu 15-i, birinci root nodumuz bu stackə daxil olacaq. Tam rahat yazamıram. 15. Daha sonra fikirləşək ki, ümumiyyətlə bu bizim tree'miz yoxdur və biz bunu yaratmağa çalışırıq. Birinci 15 daxil edəcəyik. Daha sonra istifadəçidən soruşacağıq ki, bunun soluna nod əlavə etmək istəyirmi? Bəli, burada əlavə eləmək istəmişik. Ona görə 8 əlavə olunacaq. Daha sonra yenə bu 8-in yenə soluna value əlavə eləmək istəyirsənmi? Yenə əlavə eləmişik. Ona görə 6 gəlib bu stackdə yazılacaq. Daha sonra artıq 6-nın soluna value əlavə etmək istəyirsiniz və deyə soruşanda yox. Yəni əlavə eləmək istəməmişik.
Daha sonra gedib return eləyəcək onu və soruşacaq ki, right, sağına value əlavə eləmək istəyirsinizmi? Yenə yox. Artıq buna da yox cavabı aldıqdan sonra bu artıq 6 stackdən çıxır. Daha sonra 8-ə qayıdır və 8-dən soruşur ki, sağına value əlavə etmək istəyirsinizmi? Yox, burada əlavə eləməmişik. Bu da stackdən çıxacaq və qayıdacaq 15-ə və 15-dən eyni sual verəcək. Sağına value əlavə etmək istəyirsinizmi? Ə, Bəli, əlavə eləmək istəmişik və bura 20 olacaq, əlavə olunacaq. Daha sonra yenə eyni sualları, yəni 20-nin sonuna mı əlavə eləmək istəyirsiniz? Yenə yox demişik. Sağına əlavə eləmək istəyirsiniz? Yenə yox demişik. Və bu da stackdən bu şəkildə çıxır. Ən sonunda 15-də çıxır və bizim metodumuz burada sonlanır qısacası. İndi mən burada scanner da əlavə etməliyəm və istifadəçidən birinci root value-nu almalıyam. Enter the value of root deyəcəm. Root node. Və burada next int nöqtə var. Bunun AB value'sunu soruşuruq. Bu AB burada root value olacaq. Root value və sonra root, buradakı rootumuz this.root deyək hətta this.root bərabərdir new node root value-a. Daha sonra yeni bir metod yaradacağıq. Populate scanner-də əlavə edəcəyik və root-u da əlavə edəcəyik. Burada private void. Burada yenə bayaqki kimi soruşacağıq ki, do you want to add left side of burada node plus node nöqtə value deyək. Yəni bu root nöqtə valuesunu deyəcək. Məsələn 15 gələcək bura 15-i. Do you want to add left side of tutaq ki 15. Bu bizdə scannerdan götürməliyik. Scanner next boolean nöqtə var deyək və bu da bizdə left olsun. Əgər bu true'dursa, if left, onda gəlsin və buradakı kimi node nöqtə left new node yaratsın. Və bu tutaq ki nodumuzun leftinə yeni bir nod yaradırıq. Hansı ki buradan bir dəqiqə cout. Birinci soruşaq ki, hansı value-nu əlavə etmək istəyir. Okay. Enter the value of left node. Gəlin bunu silək. Və burada next int deyirəm. Və bu da nə oldu? Int left value deyək buna da. Left value-nu burada əlavə edirəm. İndi bunu kopyalayıram. Dəqiqə, nə oldu indi? Olacaq. İndi hamısını right üçün yazaq. Sonrasında bunu display eləmək üçün, yəni eynisini sadəcə kopyaladım, sadəcə right üçün yazdım, əlavə heç eləmədim. İndi bunu display eləmək üçün bir metod yaratmalıyıq. Bu da mənə heç nə qaytarmayacağına görə belə deyək, display, private void display, okay. If node bərabərdirsə null-a, onda return heç nə eləməsin. İndi gəlin, bir dənə sadə display metodu yazdım əlavə, başqa heç nə eləmədim. Yəni əsas onsuz bu hissəsidir. Yəni bunu bağışlasanız
yetərlidir. Belə digər kodu isə, yəni kitabdan da baxa bilərsiniz. Orada əlavə eləyəcəm. Daha sonra bir main metodu yaratdıqca test edək. İndi gəlin bir yerdə bu binary tree-ni yaratmağa çalışaq. 15-dir. Deməli, məsələn 15 deyirəm bura. Daha sonra do you want to add bura true. Daha sonra orada 8 var idi. True. 6. Qalan hər şey desəm false deməliyəm çox şeyə. Yəni bunu da false. Yəni false. Bu da true. 20 olmalıydı səhv etmirəmsə. False. Bir dəqiqə. Hə, okay. Buna false. Bir də buna false deməliyəm. Və bu şəkildə 15-in burada left valuesunu göstərir 8. Daha sonra əslində 8-in left valuesu 6. 15-in də right valuesu 20. Yəni display metoduna nəyəsə səhv yazmışıq. Onu da bu şəkildə düzəldirik. Deməli, burada nodun mən hər dəfə burada details göndərirdim. O da həmişə eyni value-nu göndərəcəkdi deyə həmişə buradakı details-i göndərəcəkdi. Yəni heç bir şey dəyişiklik olmayacaqdı. Ona görə burada details-i dəyişdirib left side of və digərinə də right side of yazsanız daha düzgün nəticə əldə edərsiniz. Məsələn, buradakı kimi.